Əndiki, ləksiymi, öz, vətəndaş, bəgən, mə, ən də qələxi məhz hürmətli vətəndaş bu gün 23 il 12-ci ayın 23-cü günətdigə şənbə vətəndaş. Əndəki məhz zamanda. Şijdin pənasiz ibarələrdə özgürəş meydana gəldi. Cüngur Rusiya vəziyyətə qarşı qucaqlaşdı. Amerika ensrashı başladı. Mavzulu xəbər 12-ci ayın 21-ci günü Germaniya dolğunluq ilan edildi. Xəbər munda başladı. Çin və Rusiyanın hərbi əmeldarları çarşənbə 12-ci ayın 20-ci günü Beycində 22-ci qədəmli strateji söhbət keçirdilər. Məndən biran Amerika və Amerikanın tərəfdaşları Russiya Junqo hərbi əmkarlığının tez sürəti ilə götürülətdiqlığından anışırgan idi. Junqo Dövlət Müdafiə Nazirliyi 12-ci ayın 20-ci günə xəbərat elan edib məndə görürüşətdi. Bir gün burunlu söhbət və məsləhətlərimizdə Junqo Rusiya işi tərəf xalqara və raym xarakterlik, bi xətərlik vəziyyətini dəvr qılğan halda Şik davlat-Armenistan münasibətləri qatarlıq mövzuları çonqor fikirləşirdi. Şik tərəf bunu da göstərdi. Şik davlat-Armenistan həmkarlığ səviyyəsini yuxarı kötürəmiş. Rəylə və dünyanın tənçliyi möhkəmliyini elgiri sürüb, insaniyyət ortaq təqdirini qurub çıxışını elgiri sürəmiş. Çonqonor əşüjünpən

Vakitim Rusya tarafı itkilgen her bir kişinin ya ki her bir vekille ümüke konkret ismi bildirilmedi. Hem de Jungo bu sohbet katnashkan kişinin mu konkret ismi bildirilmedi. Hem de tüvendeki haberde dikkat kılan vatandaşım. Amerika koşmuş tatlıdan Jungo her bir işla yok katlamada. Alakamın asıvetini Müxtəşədə iki dövlət vətərinisində ixtilab ən təyzor. Əlaqə münasibət faqat bir başlıqdır deyə göstərmişdi məzmunlu xəbər. 12-ci ayın 22-ni Amerika və Çin tərəfindən proqram müstələn qılındı xəbər. Onda başdan. Vaşinqton. Amerika ordusu ştab başlıqları rəisi Charles Brown

Arbı mütəxəssislə munda göstərdi. Şikətərəf hərbi ilə əlaqə münasibətlər nəsli gəldirigəni albeti yaxşı eş. Lakin şikət dövlət oturusuki münasibətlərin ciddiyiki bək ağar. Şunlaşqa bunun oxşar Kirzis dövrədə əlaqə münasibəti buluş. Bu kişi isə bəlkə bu bir başınlış olub rol oynaşı mümkin. Ләкин бу фаркларны һәргиз бер тарап кыла алмыйды. Америка армия штаб башлыгы, Бирleşмишлар рәисе генерал Чарльз Бровен баянатчы монда күрсәтте. Бу генерал Гровен штаб башлыгы булып тәенләнгәнден кинге төндә сөһбәтләр яқындыр тәенләгән президент Джо Байден бу кешені Vağın üçüncü qatım səhfət ötkəzdi Joŋqo ilə deyilib atıda. Rəqabət və məsuliyyət çətinləş. Xata hükum qılışdən saqlınış qatarlıq məsələnin mühümlüğünü təəkidildi. Charles, General Charles Brown. Amerika ordusunun stab başçısı, Birləşmiş Ştatların rəisi General Charles Brown toqunuşdu. Hərbi tərəf yox qorqutlan rəhbərləri və yox qara qatlam siyasi rəhbərlər krizis içində ciddi münasibət örnətiş lazımdır. Yəni siz gördünüz vətəndaşım bu il 4-cü ayın 1-ci gün Kort Kambel. Böyük əlati yeni təyinlənmiş xidmət unvonu Amerika Qoşmuş Ştatları Dövlət Məhkəməsinin Məvun Dövlət İşlər Nazirliyinin Kort Kambel 3-cü ayın 1-ci gün nə deməli ki, mən sizə qaytı-qaytı söz verdim. Bu gün o sözü Amerika Qoşmuş Ştatları devlet armiyası, ştab başları, birleşmesinin reisi, Charles, General Charles Brown hem bir söz davet Ciddi ponksiye, ciddi alakı münasebet. Bir devlet ciddi halet kırıp kalga vakti da devlet rehberlerinden, devlet rehberleri, armiya kumandalları ile armiya kumandalları ciddi söz düşüş. belki bunda ciddi özgürüşke, muşundak ponksiye ile karıştırır. İşinizde bolsun. Ben ne de dedim? Tüm gelik istedim Amerika koşmuş tatlıların Rusya ile Cungu birleşip karıştırdı. kan bundan hikaye bulmaydı dünyada. Degen edin vatandaş. Bugün karan Cungu'nun tört bankası kaysa takdırdı kaptı. Bugün endi yani şu vakit dikkat katkılan Rusya herbi vekille ümidi Beijing'e kilipti. Beijing'de Cungu her bir taraf bilen söhbet ötküzüptü. Del günü 11-12 ayının 20 günü de Amerika Cungu'nun her bir taraf generalları söhbet ötküzüptü. Cungu her bir taraf Liu Jilli. Amerika koşmuş tatları her bir taraf. İşte başlığı Charles Brown. Bana tüven de sözleyimiz hazır düşünçülük. Un tıp kalmayı da kısırıp koydum. Bunu tüven de sözleyim. Un tıp kaldı ki mi köp bağladı. Keçirin ve tendak. Şun kısırıp koydum. koydum. Sizi vakit dikkat kılın. Jigirin minci günü. Çünkü Rusya her bir işle söhbeti Beijing'de. Jigirin günü. Amerika Cungu her bir işle söhbeti. Vakitli birbirine doğrulap duran vatandaşıyım.